Hər vaxtınız xeyir olsun dostlar. Bu günləri mən bir mövzudan danışacağım ki, bu mövzu şəxsən mənim həyatımda çox böyük dəyişikliyə səbəb olub. Və təbii ki, mövzu yeni mövzu deyil. Mövzu ingilis dili barədədir. Lakin bu gün mən sizə ingilis dilinin necə öyrənilməsi barədə danışmayacağım. Bu gün mən sizə məhz ingilis dilinin öz haqqında danışacağım. Niyə görəsən bu dil bu qədər məşhurdur? Niyə görəsən bu dilə bu qədər tələbat mövcuddur? Yəni dəyərmi həqiqətən olduğu kimi varmı bu ingilis dili? Baxın, hamımız hər tərəfdə ingilis dili, ingilis dili, ingilis dili bilsəydim yaxşı iş qazanardım, ingilis dili bilsəydim xaricə gedərdim, ingilis dili bilsəydim karyeramda irəli gedərdim. Eşidir işte bunu. Bunların hamısı doğrudur. Burada səhv olan bir şey yox. Amma dostlar, mən fikirləşirəm ki, əslində fikirləşməyəm, inanıram. Çünki şəxsi həyatımda da bunu təcrübədən keçirmişəm ki, biz gərək bu ingilis dilə yalnızca dil olaraq baxmayaq. Mən şəxsən ingilis dilinə bir vasitə kimi baxıram. Bir alət kimi baxıram. Yaxşı, nəyin vasitəsidir ingilis dili? Üç səbəb sayacağım sizə dostlar. Birincisi, mənim şəxsən ingilis dili həyatımda, əgər desəm ki, həyatımı qurtarıb, şişirtmiş olmaram. Həqiqətən dostlar, bunu mən bir neçə dəfə demişəm, istər bu səhifəmdə, istər digər səhifəmdə. Mən müəyyən zamanlarda psixoloji nasazlıqlardan əziyyət çəkmişəm. Həmin dövrdə çoxlu psixoloq qəbulları, psixiatr qəbulları, bahalı, ucuz həkimlər və dərmanlar. İşə yaramadı, kömək olmadı. Çünki həqiqətən də psixologiya çox həssas bir mövzudur. İnsanın digər orqanlarında problem olarsa, ən azı bilirik bu günləri UZI dediyimiz, nə bilim, MRT dediyimiz aparatlarda asanlıqla bədənin hansı hissəsində nə problem varsa üzə çıxarda bilər. Və müalicə metodu da ona uyğun aparıla bilər. Amma psixologiya çox həssas məsələdir. İnsanlar niyə panik atak olur, niyə depressiyadan əziyyət çəkir, bunu təyin etmək elə belə iş deyil. Amma şəxsən bu ingilis dilinin hesabına mən necə axtardım və necə xilas oldum bundan? İngilis dilinin hesabına mən artıq həkimlərin köməyinə yox. Bu problemi məndən öncə yaşamış insanları və o problemdən necə çıxış yollarını o insanların kitablarını tapmaqla, məqalələrini tapmaqla, bəzi halda özlərini internetdən yazmaqla məlumatları əldə elədim. Və çox yox, 6 aya mən tamamilə sağaldım. Yəni, demək istəyirəm ki, bəzən bax, bir dil dediyimiz məsələ bizə həyati əhəmiyyətli ola bilər. İkinci məsələ, bəli, hamının dediyi məsələ ki, iş, kariyera. Bu günləri bu ingilis dildi, bu çin dildi ola bilərdi, bu italyan dildi ola bilərdi, alman dildi, amma hazır ki, məsələ ingilis dildir. Bir digər videolarımda demişdim, 10 il öncəki Azərbaycana baxın. Bu qədər populyar idi ingilis dili. Bu qədər tələbat var. Mən xatırlayam, 10 il öncə mən tələbə olanda IELTS sözünü hələ tək-tək adamlar bilərdi. İndi isə IELTS-ı 7-8 sinifdə oxuyan uşaq da alır. İndi artıq təsəvvür edin dostlar, 10 il bundan sonraki Azərbaycan. Əminəm ki, artıq ingilis dilini bilməyən bəlkə də barmaqla sayılacaq adam qaldı. Ona görə tələsin öncüllərdən olmağa çalışın ki, karyeranız büsbütün dəyişəsiniz, xüsusilə gənclər. Və nəhayət üçüncü məsələ. Bu da artıq sizin gözünüzün qabağında baş verir. Mənim bir digər səhifəm var, My Mentor. Mən orada nə işlə məşğulam? Mən orada bestseller, yəni dünyada ən çox satılmış istər psixologiya, istər marketing, istər biznes, şəxsi inkişaf mövzularından kitabları alıram, oxuyuram, özüm faydalanıram və sizinlə bölüşürəm. Və inanın ki, o kitablar, baxın, o kitablar olan yerdə mənə heç bir təlim lazım deyil, heç bir seminar lazım deyil. Zaten o kitablar özü böyük bir təlimdir. O kitabları yazan insanlar həyatda çox uğur qazanmış insanlardır. Və mən sanki necə ki, insan bədənini qidalarla qidalandırır, mən beynimi o kitablarla daima qidalandıramsa, sizcə mən motivasiyasızlıq halı yaşaya bilərəm mi? Necə ki, də yaşamıram. Görürsünüz dostlar, yəni bu dil həmçinin də bizə şəxsi inkişaf mövzularda da çox böyük dəstək olur. Və məhz bu üç səbəbə görə dostlar, həqiqətən də ingilis dili öyrənməyə dəyər. Hər birinizə uğurlar.